Maksim Şevçenkanın bir açıklamasında gördüm dünən ki, Azərbaycan kaçılmaz müharibəyə hazırlaşmalıdır. Aslında belə deyək ki, bir qədər həyəcan verici bir formada demişdi ki, dünyanın ağaları həqiqətən Azərbaycanın qələbəsini həzm edə bilmədi. Burada söhbət daha çox Fransadan gedirdi. Ümumiyyətlə, ehtimal var mı? Yəni, Fransa doğrudan da Ermənistanı daha böyük, daha miqyaslı müharibəyə hazırlaşdırır mı sizcə? Son olarak Fransanın belə bir şansın olduğunu güman eləmirəm. Aha. Ancaq müharibə istəyən Rusiya ola bilər. Və Rusiyanın burada yeni müharibə ocağı yaratmaq imkanları daha çoxdur. Ancaq inşallah Ukrayna vəziyyəti biraz da gərginləşər. Başı özünə qalışır. Başı özünə qalışır.